tezliklə mən Əsrin gözəli Mələk Səma və Xalqın Artısı layihəsinin iştirakçısı Mirna Hüseynə tezliklə mənim şansım verişində gözləyin. O bu boyda bir cahanı yaradıb, yaradıb yeri göyü asimanı yaradıb, yaradıb İnsan olup o insanı yaradıb, yaradıb Bu hayatın elifbası məhəbbət, məhəbbət Ən ilk nəğmə, ən ilk sözüm məhəbbət, məhəbbət, ah məhəbbət O bu boyda bir cahanı yaradıb, yaradıb Yeri göyü asimanı yaradıb, yaradıb İnsan olup o insanı yaradıb, yaradıb Bu hayatın əlifbası məhəbbət, məhəbbət Ən ilk nəğmə, ən ilk sözüm Məhəbbət, məhəbbət, ay məhəbbət Yana yana vəfasız bir insana yar oldum mən Bir uçuya vuruldum mən Nə günlər gün olmadı, yoranlar yorulmadı, yoruldum mən Qəlbim sevdalı yarım, mən alı sevdiyim yarım var Dünya mərd olsa, dərdim dərd olsa, səndə dərmanım var Yeah.